Bu hissədən, bu küncdən vurulubdur, uzaq masafədən. O pəncərəyə, pəncərə qırılıbdır. Bax, o da şuradan yeri zarı var. O buradan keçib içəri. O buradan kaçanda, bax, görürsən də, o da bunu kaçırsan. Sərdə şüşələ tökülüb bura. O bu, bir deşib keçibdir buradan. Görürsən, gəlib o bu rolun böyrüncə adını deşib. Buraları. O belə. Belə keçib. Burada ayağına tutubdu, bir də çiynini. Bu hissədə də... O yüzdən, o yüzdən. Bak, burada da buradan çıxırdı. Qaxın bu hissəsi geri. Bak, bu da külə çıxan yerlər. Külə buradan çıxıb, aynaya çıxıb. Bu hissə. Bak, belə olduğunu dəyək görüşürüz orada görürüz.